Gözüm yoktur, gözüm yoktur gözlerimi unutmağa. Gözüm yoktur ellerimi unutmağa. Yəqin sən də mənim kimi çevda deyib qıvrılırsan. Hicran odu ağuşunda yanıb-yanıb qıvrılırsan. Biz ömürlük ayrılığın boz sükutun dadacağı. İllər öncə gözümüzə yığdığımız xəyalları maddım-maddım boğazlarda düğünlənən suallar. Miskin-miskin udacağı. Ömür boyu yaşayacaq həsrət dolu əsarətin oyununda. Tək zər kimi qalacağı bu taleyin oyununda. Asan deyil ayrılığın imtihanı. Səndən bircə xahişim var, məni əhv et. Yandır mənli şəkilləri. Neçə xoşbəxt xatirəni qucaqlayan o illəri. Daha dəfn et saçlarımın qoxusunu əllərimdə. Daha dəfn et əllərimin sığalını tellərimdə. Boylanmasın xatirələr yüzüsü. Bəlkə də var unutmaq.